Artıq Podras şirkətlə müqavilə bağlanıb, Şuşada işlərimizə başlanır. Çətin relyefdir, çox çətin relyefdir. Kiçik Kirs mənbəyindən Şuşa şəhərinə 11 km su xəttini tamamilə yeniləyəcəyik. O, artıq 80-ci illərdə çəkilib sovet dövrü. O xətti yeniləyəcəyik. Yeni magistral polad boru su xətti çəkəcəyik. Orada 3 anbar tikəcəyik. 6 km-dən çox Şuşa şəhərinin üzərində şəbəkə yaradacağıq. Su qəbuləcici kameranı yenidən qurub Zarısı və Kiçik Kirsdən gələn biz mənbələ əlaqələndirəcəyik. Anbarları yenidən quracağıq. 6 km şəbəkə və belə deyim, mövcud obyektlərin su təchizatını tamamilə yenidən quracaq. Və bu birinci mərhələdir. İkinci mərhələdə isə Şuşa şəhərinin təsdiqlənəcək baş plana uyğun olaraq digər işləri. Bu 6 km əlavə şəbəkənin yaradılması, kanalizasiya infrastrukturunun yaradılması və Şuşa şəhərində yanacaq tullan suların ekoloji baxımdan tam təmizlənib, zərərsizləşdirilib kənarlaşması məqsədilə tullan su təmizləyici qurğunun layihələndirilməsini planlayırıq. Yəni birinci mərhələdə bu işləri görəcəyik. Mənbədən gələn suların yaxşılaşdırılması, anbarın tikintisi. İkinci mərhələdə şəbəkənin tam yenidən qurulması, plan üstəmizəcə qurğun. Və Şuşa bizim artıq Azərbaycanın belə deyim, göz bəbəyidir. Biz orada elə bir infrastruktur qurmalıyıq ki, Şuşa artıq qorğu elan olubdur. Orada daim bizim turizm mərkəzimiz olacaq. Yəqin ki, Azərbaycan turizm mərkəzi Şuşa olacaqdır gələcəkdə. Biz orada daha stabil, dayanıqlı suyun əhalini təmin edə biləcəyik. Və yer gəlmişsə qeyd edeyim ki, Şuşa şəhərində yay aylarında su mənbələri də azalır. Çünki qar əriyə-əriyə gedir, artıq avqustda mənbələr də azalır və orada anbarın tikintisi onu hesablamış ki, o ehtiyatlar yanılsın ki, Şuşanı 24 saat fasiləsiz stabil su ilə təmin edə bilək.